Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Haber verdiğimiz kimi Azerbaycanlı qanuni oğru Nadir Səlifov Türkiye'nin Antalya şəhərində qətlə yetirilib. Qafqazinfo Türkiye mətbuatına istinadən bildirir ki, onun başından güllələyərək öldürüb hadisə yerindən qaçan şəxs polis tərəfindən saxlanılıb. Qatilin kimliyi ilə bağlı rəsmi məlumat olmasa da, Musavat.com-un yaydığı xəbərdə bildirilir ki, bu şəxs Lotuqulinin öz yaxınlığındakı adam Xan Əhmədlinski ləqəbli kriminal avtoritetdir. Xan son zamanlar Qulinin öz təşəbbüsü ilə onun yaxın əhatəsinə daxil olub.